Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Oxu24.com BBC-yə xəbər verir ki, İsrail ordusu Qəzza zolağında Həmasın hədəflərinə intensiv hava zərbələri endirir. Zərbələr təxminən 4 saatlik fasilələrlə dalğalar şəklində həyata keçirilir. İsrail Müdafiə Qüvvələrinin yüksək rütbəli sözcüsü Kontr Admiral Daniel Hegarinin sözlərinə görə qruplaşmanın Qəzzadakı komandirlərinin gizlənəcək yerləri yoxdur. Biz onları hər yerdə alacağıq, dedi Daniel Hakari. Bundan əlavə Kontr Admiral bildirib ki, ötən gecə İsrailin şimalında onun Livan və Suriya ilə sərhədləri bölgəsində də heç bir hadisə qeydə alınmayıb.